Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin mərkəzi Köhnə Bazarın qarşısı Kristal Abşeron 1-də təcili olaraq satılan və görünən bütün əşyalar qalmaq şərti ilə satılan bir mənzil çəkib sizə təqdim edirik. Deməli, mənzilimiz qanuni 2 otaqlı bir mənzildir. Ümumi sahəsi 61 kvadratdır. Qonaq otağıdır. Qonaq otağının bütün əşyaları qalır. Tam dolu bir mənzildir. Kristalın giriş hissəsində yerləşir və çıxarış əldədir. Deməli, mənzilin qonaq otağını çəkib sizə təqdim elədik. İrəliyə doğru getdikdə burada sağ tərəfdə mənzilin mətbəx hissəsidir. Burada da bütün əşyalar qalacaq. Sadəcə bax bu əşya çıxarılır. Deməli, mənzilin eyvanına mətbəxdən çıxış var. Eyvan plastik pəncərə ilə bağlanılıbdır. Təmiri yaxşıdır, yaxşı vəziyyətdədir təmiri. 2 otaqdır, 61 kvadratdır, əşyalı formada satılır. Kupça əldədir və ipoteka yararlı bir mənzildir. Satış qiyməti 113 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Mənzilimizin yataq otağıdır, görünən bu mebellər də qalır. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz. Və qeyd edim ki, bizdə satışda bundan başqa istər həyət evi, istər bina evi. Satışda mənzillərimiz çoxdur. Zəng edib məlumat alıb gəlib mənzillərimizə yerindəcə baxa bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videonu bəyənib bizi izləmədə qalın.